31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi günü və Yeni il münasibəti ilə 11 saylı Uşaq Musiqi Məktəbində mühtəşəm bayram konserti keçirilib. Məktəbdə təhsil alan şagirdlərin ifasında Dünya və Azərbaycan bəstəkarlarının əsərləri səsləndirilib. Musiqi gecəsində məktəb kollektivi, valideynlər, eləcə də şagirdlər iştirak ediblər. Məktəbin istedadlı yetirmələrinin səsləndirdikləri bir-birinə gözəl musiqi parçaları dinləyənlərin zövqünü oxşuyub. Musiqi məktəbinin müəllimləri kanalımız vasitəsilə Azərbaycan xalqının bayramlarını təbrik edib ölkəmizə sülh və əminamanlıq arzulayıblar. Dünya Azərbaycanlılarının Həmrəylik günü münasibəti ilə başda direktorumuz Rövşən müəllimi, şöbə müdürümüz Sona xanımı və müəllim kollektivimi ürəkdən təbrik edirəm. Onlara uğurlar, şanslar və can sağlığı arzulayıram. Həmişə məktəbimizdə belə tədbirlərin keçirməsini arzu edirəm. Mən müəllif kollektivi, başda Rövşən müəllim və sona müəllimə olmaqla hamını ürəkdən, qəlbdən təbrik edirəm. Yeni il uğurlar, bol şanslar və hər birinin işində müvəbbəqiyyətlər arzulayıram. Hamıya can sağlığı. Biz də fürsətdən istifadə edib bütün Azərbaycan xalqını, dünya azərbaycanlılarını bayramları münasibəti ilə təbrik edirik. Ölkəmizə sülh, əminəmanlıq, bol ruzulu, bərəkətli bir ilə olmasını arzulayırıq. 11 saylı uşaq məktəbinin kollektivi və şagirdlərinə bol-bol uğurlar arzulayırıq.